Azərbaycanda ilk dəfə elektron resept sistemi təqdim olunub. Yeni sistem kağız dövriyyəsini azaltmaqla yanaşı, həkimlərin xəstələrə daha sürətli xidmət göstərməsinə şərait yaradacaq və bununla da pasientlər həkimin yazdığından əlavə preparat qəbul eləməyəcək. Elektron resept həkim, pasient, eləcə də əczaçılar üçün vahid bir platforma üzərindən reseptlərin idarə olunması funksiyasını daşıyır. Həmçinin elektron resept vasitəsilə vətəndaşların tibbi məlumatlarının əlçatanlığı, eləcə də onlara göstərilən tibbi xidmətlərin keyfiyyətinin yüksəldilməsi və dərman dövriyyəsinə nəzarətin gücləndirilməsi mümkün olacaq. Və artıq kağız daşıyıcılarda deyil, vətəndaşlar elektron şəxsi kabinetlərinə daxil olaraq onlara yazılmış reseptlərlə tanış ola biləcəklər. Eyni qaydada əczaçılar həmin şəxsi kabinetlərinə daxil olaraq dərman vasitələri ilə vətəndaşları təmin edə biləcəklər.